Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün çəkib təqdim edəcəyimiz mənzilimiz Masazırda düz prospektin üstündə 2-ci Araz Marketə yaxın bir ərazidə yerləşir. Şok Marketin yaxın bir məsafəsindədir. 8-9 mərtəbəli binaya. 3-cü mərtəbəsi, dəyərli izləyicilər, mənzilimiz ümumi sahəsi 51,5 kvadratdır. 2 otağa düzəldilmiş bir mənzildir. Belə bir dəhlizi var. Qapıdan girən kimi sağda belə bir böyük bir otaqdır. Buranı siz mətbəx edə bilərsiniz və ya sanızı otaq edə bilərsiniz. Dəyərli izləyicilər, burada belə bir digər bir balaca bir otaqdır. Bura isə oldu girişi, burada şkaf yatırmaq olar. Ümumi sahəsi 51,5 kvadratdır. Qiyməti sondur 43.500 manat. Dəyərli izləyicilər, bu binada eyni mərtəbədə 58,5 kvadratda var. Qiyməti son olaraq 47.000 manata satılır. O da bir otağın 2 otağa düzəlməsidir. Kanala abunə olub, bəyən şəsini like etdiyiniz üçün və bizə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Bu gün bu qədər, sağ olun.